Kur'an-ı Kerim'de dualardır. İnşallah sözü verək. Hacı da sizinle salamlaşsın. Başlayaq hacı. Buyurun, söz sizdədir. Salamlıyorum sizi, değerli kardeşlerimizi, bacılarımızı salamlıyorum. Hoş gördüm. Allah ibadetlerinizi, itaatlerinizi kabul etsin inşallah. Allah razı olsun hacı. Allah size güc, kuvvet versin. İnşallah Kur'an-ı Kerim'de dualar. Mövzumuz budur. Siz giriş edin, başlayın, sonra da suallar da yazılacak, biz de suallar cevablandırırız. Buyurun. Minnettarım. Mövzumuz bəllidir. Kur'an-ı Kerim'de dualar. Kur'an-ı Kerim'in duaları. Bugün de bir duadan inşallah söhbət açacaq. Ə'raf suresi 23. ayet. Ə'raf 23. ayet. Bir ailənin duasıdır. Bir ailənin duasıdır. Hemen ailə Adəm ve Havva'dan ibarətdir. Ve onlar böyle bir dua edirlər. Rabbena zalemna enfusena. Ey bizim Rabbimiz, biz özümüz özümüzə zülm etdik. İn ləm təxfir lənə və tərxəmnə lənəkunənə minəl xasirin. Allah bizi bağışlamasın, rəhm eləməsin, biz ziyan çəkənlərdən olarıq. Baxın, bu bir ailənin duasıdır. Və dinimizin mühüm tövsiyələrindən biri ailənin bir yerdə yığışıb dua oxuması, dua eləməsidir. Ailə bir yerə yığışsın, bir dua eləsin ata, ana, övladlar amin desin. Böyük müşküllərin və çətinliklərin açarı da biləsiniz. Yəni bu qəti bir dənə qaydadır. Çalışın evlərinizdə ailənizlə birlikdə dualarınız olsun. Hətta bəzi vaxtlar bir dua məclisiniz olsun. Bir yerə yığışıb birlikdə dua oxuyun. Bu mənim sizə tövsiyəm olsun bu vaxtı Ramazan ayında. Və çox böyük problemlərin həlli dua, ailənin birlikdə dua eləməsindədir. Bunu bilin. Bu məsələn bir tərəf. Mövzu Adəm və Həvva mövzusudur. Bilirsiniz ki, onlara Allah bir dənə mövzu demişdi ki, ağaca tərəf yaxınlaşmayın. Əlbəttə orada şəriət yox idi, günah deyildi. Onu keçən mövzularda izah eləmişəm. Amma Adəm və Həvva ona tərəfi yaxınlaşırlar. Ondan sonra peşman olurlar. Deyirlər, Rabbena zələmna ənfusana. Allah, ya Rabbəl aləmin, biz özümüz özümüzə nə elədik? Zülm elədik. Bir növ etiraf edirlər. Baxın, insanın öz səhvini, öz xətasını, öz nöqsanını etiraf eləməsi çox mühüm mövzulardan biridir. İnsan hərdən gələ Allahın dərgahında dayansın, etiraf eləsin. Ki, lahu, mən bunu etdim, gələ etməyədim. Ya məsələn, ailə yığışsın bir yer, biz bunu etdik, gələ belə eləməyədik. Hədisdə var ki, cəaltul iqrara bizzənbi iləkə vasiləti. Deyir ki, günahlarımı iqrar eləməyi, belə bir dua öyrədirlər bizə, məsumlar, belə dua eləyin. Allahım, günahımı iqrar eləməyi vəsilə qərar vermişəm, vasitə qərar vermişəm. Yəni, günahımı iqrar eləməyinə sənə qafı döyürəm. Deməli, bir günahın iqrarı özü də bir vəsilədir, vasitədir. Bu bir məsələ. İkinci məsələ budur ki, duadan çıxarış edirəm. Rabbənə zələmna ənfusəna. İnsan neynəsə özünə edir. Həqiqətən insan gələk bunu anlasın. Neynədimsə, özümü eləmişəm mən. Bu bir məsələ. Digər məsələ. İnsan gələk nöqsanı və xətanı özündə axtarsın. Bəşər bəzi vaxtlar elə günahı başqasında axtarır. Ətrafında axtarır. Dostunda axtarır. Nəm çöldə axtarır. Bir pillə qaldırsa məsələn yuxarı Allahda axtarır. Rabbana zələmna ənfusana. Müşkül bizdədir. Səndə yoxdur. Sən Pakistan münəzzəhsən. Bu da bir duadan çıxarışdır. Ondan sonra ayə diqqət edin. Ayda maraqlı bir məqam var. O məqam nədir? Deyir ki, ilahə Rəbbim, sən bizi bağışlamasan, biz ziyan çəkənlərdən olarıq. Ayə diqqət edin də bir dənə mövzu insanın gözündə canlanır. O da budur. Demir ki, əgər sən bizi bağışlamasın, bu hadisədə və bu situasiyada biz ziyana uğrayarıq. Yəni, yalnız bu mövzuda ziyan eləyərik. Yox. Əgər sən bizi bağışlamasın, sən bizi əff eləməsən, ümumiyyətlə ömrümüz ziyanla bitər. Bəzi vaxtlar bir dənə səhv bütün insanın ömrünü bərbad eləyər. Unutmayın bunu. Bəzi vaxtlar bir səhv, bir xəta, bir nöqsan, bir günah insanın bədbəxtliyinin başlanğıcıdır. Bir dənə xırda səhv, bir dənə baxış, bir dənə zəng, bir dənə söz, bir dənə kəlmə, hər halda. İnsanın bədbəxtçiliyinin başlanğıcı ola bilər. Ayda da budur. İlahi və Rəbbim, əgər sən bizi əff eləməsin,
Nəinki biz bu məsələdə ziyan çəkənlərdən olarıq, ümumiyyətdə ziyan çəkənlərdən olarıq, ömrümüz ziyanla bitər. Bu da nə baxışdır? İnsan gələ həyata belə baxsın ki, mənim bugünümün 70 ilmə təsiri var. Yəni, bugünün bir dənə səhv addımı 70 illik həyatın xəttini səhv istiqamət apara bilər. Bu da bir çıxarış. Digər məsələ, Allahla çox ədəbli danışırlar. Həqiqətən çox ədəbli danışırlar. Baxın, bir var deyə, bağışla bizi, rəhmələ bizi. Yox, sanki o qədər ədəblə danışırlar. Bağışına da dolayı yolla deyirlər sanki. Baxa, deyir, əgər sən bizə rəhm eləməsən, bağışlanmasan, biz ziyanını çəkərik ya. Yəni, bunu eləməsən, onu eləməsən, nə olarıq axı biz? Deyirəm, çox ədəbli danışıq qaydasıdır. Bu da duanın bir mesajıdır, amma mühüm hissələrinə gəldim, yetişdim. İlahi, illəm təxfir ləna. Əgər sən məxfirətvi bizə nazir eləməsən. Qafir Allah. Məxfirət, qafur Allaha deyirlər. Allahın bir adı qafurdur, burada keçdi. İnləm təxfir ləna. Bir adı səddardır. Səddarla qafurun fərqi var, Oqtay müəllim. Səddar yəni nədir, qafur nədir? Səddar deyəndə bir mənadır, qafur deyəndə başqa mənadır. Bunlar adam başa düşəndə Allahla xüsusiyyət də qura bilir. Səddar Allah yəni nə? Baxın, bir var, səddar yəni ört bastır elə. Ört bastır elə. Səddar əli uyur. Hə, bəli. Məsələn, nəzər al ki, nə deməkdir? Qoy, bir də misal çəkimsə. Elə bil ki, kişi evə yığır, xanıma deyir ki, qonaq gəlir yarım saatı. Ev vəziyyəti bərbat. İndi gəlir, deyir, yarım saatı, deyir, bu vaxt qonaq gəlir, da gəlir, nə yək? Aləm deyir bir-birinə. Yarım saatı bu evi təmizləməlidir. Tez pəncərəni açır, nə bilim, qabları oyana yığır, bunu yuyur, görür ki, buna süpürməlidir, evin vəziyyəti yaxşı deyil. Tez süpürür, yığmağa, atmağa vaxt yoxdur, süpürür divanın altına, süpürür şiqafın altına. Bitər otağı səliqəyə salır. Bu zibillər gizləndi. Buna deyilə səddarlıq. Amma evin içindədir ya. Qonaq gəlir, görmür. Haradadır? Divanın altındadır. Şiqafın altındadır. Amma evə baxır, gələn qonaq, maşallah, ev təmizdir. Amma həqiqəti təmiz deyil. Zibillər haradadır? Divanın altındadır. Xalçanın altında. Örtülüb. Xalçanın altında. Örtdi. Gizlətdi. Buna deyilə səddarlıq. Yaxşı, bir də mən bir dənə çəkilişdə idim, orada bir dənə efiri düzəltmişdilər çəkilişi. Kamera ilə qurmuşdular ki, yalnız o hissə görünürdü, çox qəşən görünürdü. Amma kameradan baxmayanda, qırağdan gəlib baxırdın, bərbat günündə idi də qırağ bucaq. Yəni, pis vəziyyətdə idi. Mən orada çəkiliş heyətini çağırdım, dün bura gəlin, gəldilər. Dedim, bir dənə belə baxın, baxdılar, dedə hə, gördüm, bir dənə kamera ilə baxın. Baxdılar, dedim, fərqi görürsünüz, dedilər, nə mənada? Dedim, kamerada yalnız o gözəlliyi görünür. Amma belə baxanda görürsən, bərbatdır, qıraq, bucaq, nə gündədir. Və dedilər, hə, başa düşdü, dedim, bax, bəzi vaxtlarda həqiqətən insan da vücudu bərbatdır, amma Allah elə xüsusi göstərir onun ki, gözəl tərəflərini. Cəmaat baxır, yalnız o gözəl tərəflərini göstərir. Buna indi səddarlıq. Yaxşı? Qəffar nədir? Qəffar odur ki, o zibil şiqafın altında deyil, divanın altında deyil. Yaxşı, zibili götürüb atıbılar zibilxanaya. Allah bizi ört bastır, səddar ol, cəmaat bilməsin. Xəffar ol, yəni nə mənada? İlahi Rəbbim, o günahlar ki, eləmişik vücudumuzda yer alıb, onları qəlbimizdən çıxart ki, izi əsəri qalmasın. Çünki insanın vücudunda günahın izi olsa, insan o günahı istəyəcək eləsin. Amma bu duada bunu deyir. Deyir ki, bizə belə dua eləmək öyrədilir. İnləm təxfir lənə. Yalnız bizə səddar olma, ya Rəbbəl aləmin. Götür vücudumuzdakı o çirkinlikləri, çıxart at çölə. Vücudumuz tam pak olsun. Neyin ki, yalnız insanlar bilsin biz pakıq, doğrudan pak olaq. Doğrudan təmiz olaq. Deməli, burada belə dua eləməyi bizə öyrədirlər. İnləm təxfir lənə. Yəni, çıxart at. Amma davamında tərəhəmna var. O nə deməkdir biz? Allah rəhmətvi nazirlər. Yəni, nə mənada? İlahi, İndi ki, bu zibili üzr istəyirəm bir ifadə görə, attın çölə, çox gözəl, sən gözəl Allahsan. İndi həmən yeri gözəlləşdir və ziynətləndir. Bu üçüncü mərhələdə artırıq. Səddarlıq, qəffarlıq, Allahın rəhim sifəti. Bir dənə misal çəkin, məsələ bəlli olsun. Bir dənə bağ nəzər al, bərbatdır. Məsələn, 5 ildir baxmayıblar, bağa olub nə? Bərbat. Deyir, kol, kos basıb, belə deyək, Tikan, ələf, bürüyüb bağı.
Bir bağban yani inir. Birinci təmizləyir. O kolu yığır, o kosu yığır, nə bilim, ələfi yığır, tikanı yığır. Birinci mərhələdə bağın küncünə. Bu bir mərhələ. İkinci mərhələdə nə inir? Götürür atır bayraq zibilxanaya. Bu ikinci mərhələ. Üçüncü mərhələ nədir? Üçüncü mərhələ axı bağ o deyil axı, yalnız torpaq olsun. Orada nə inir? Gül əkir, çiçək əkir, ağac əkir. Oldu üçüncü mərhələ. Allah, biz Allahdan üçüncünü də istəyirik. Qəlbimiz bir bağdır, nəzər alın. Amma bərbad bir bağ. Ramazandan öncə günahlarından bərbad eləmişik bu bağı. Hayf eləmişik qəlbimizi, təəssüf olsun. Bağ bərbaddır, qəlbimiz bağ, həmən bağ bərbaddır. Bağban kimdir? Rəbbimizdir. Hardan çıxarış edirik? Quranda ayədir. Vallahu ənbətəkum minəl ərdi nəbatən. Allah sizin o bağbanınızdır sanki. Siz bir gülə bənziyirsiniz, fidana bənziyirsiniz, ağaca bənziyirsiniz. Allah bağbanınızdır. Allah insanın qəlb bağının bağbanı olsa nə olar? Allah insanın qəlb bağının bağbanı olsa nə olar? Bunun üçün bir ayə var? Var. Allah Quranda bir dənə misal çəkir, xanım Məryəmdən danışır. Deyir, fətəqəbbəlaha rəbbuha biqəbulin həsən. Allah xanım Məryəmi qəbul elədi öz dərgahında. Sən yaxşı xanımsan. Bu bir. Və ənbətəha nəbatən həsənən. Neynədir? Allah ona bağban oldu. Xanım Məryəmə. Gözəl bir fidan kimi böyütdü onu. Sonra neynədir? Davamına baxın. Bağbanlıq elədi. Neynədir? Kəffələha zəkəriyyə. Verdi öz dostuna, peyğəmbərə. Allah götürsə bir insanı öhdəsinə, verər öz dostuna ki, bundan, buna himayə elə, buna nəzər elə. Deməli, Allah oldu bu bağın bağbanı. Bu fidanı aldı, verdi kimə? Zəkəriyyaya. Zəkəriyyanın əlini, Zəkəriyyanın evində ustad da Rəbbimiz, bu xanım böyüyür. Necə böyüyür? Ayənin davamına bax. Kulləma dəxələ əleyha Zəkəriyya əl-mihrab. Zəkəriyya ki, gəlirdi, mehraba daxil olurdu. Və cədə indəhə rizqən. Baxırdı, görürdü ki, xanım Məryəmin yanında ruzilər var. Özdə mehrabda. Təəccüb edirdi. Deyirdi, qalə, ya Məryəm, ay Məryəm, ənna ləki hada. Bunlar sənə hardan? Peyğəmbər deyir. Hə, hardan sənə? Həssən. Qalət, xanım Məryəm deyir, huvə min indillah. Bu Allahın yanındandır. Deməli, Allahın yanında ruzilənir. وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا فِي سَب۪يلِ اللّٰهِ اَنْوَاتْ بَلَحْيَا اِنَّ رَبِّهِمْ يُرْزَقُ Necə şəhidlər Allah'ın yanında ruzlanır, xanım Məryəm dünyadakı o məqamdadır. Deyir, هَذَا مِنْ اِنْدِ اللّٰهِ Bu ruzu mənə Allah yanından göndərir. يَرْزُ اللّٰهُ يَرْزُقُ مَنْ يَشَا بِغَيْرِ حِسَب Allah istədiyinə hədsiz ruzu verər. Bu Allah tüsətindir. Allah insana bağban olsa insan belə olar. İndallah ruzilənər. Biz bu duanı eləyək. Hərdən əlvizi qaldırın. Rabbena, zələmna ənfusəna. Ailələr yığışsın bir yerə. Elə indi ailə ilə yığışmışsınız da, evlərdə bilirəm, oturmuşsunuz. Elə sizin də yerimizə deyirəm, öz yerimə də deyirəm. Rabbena, zələmna ənfusəna. İnləm təxfir ləna və tərhəmna. Lənəkunənnə minəl xasirin. Allah, biz özümüz özümüzə zülüm eləmişik. Sən bizə zülüm eləməmsən. Sən gözəl Allahsan. Əgər sən bizi bağışlamasan, rəhm eləməsən, biz ziyan çəkənlərdən olarıq. Həm bizə qafir ol, həm bizə rəhm elə. Bu bərbad bağı özün abad elə. Və əlimizdən tut inşallah. Bu da bugünün duası. Bu bir ailənin duasıdır ki, Allah bu duanı sevdi, ailənin duasını Quran-ı Kərimdə qeyd elədi. Allah üçün nə qədər mühüm duadır ki, bir ailənin duası Quran-ı Kərimdə qeyd olundu. Maşallah, maşallah. Ya Allah. Allah razı olsun, mühtəşəm idi. Allah var eləsin sizi. Gözəl, çox gözəl. İnşallah başlayırıq suallara, izləyicilərin suallarını oxuyaq, görək nə yazıblar. Elton qardaşın sualı ilə başlayırıq. Hacı, əgər biri arxamızca danışa bizim abrımızı aparırsa, intiqam alaq yoxsa Allaha tapşıraq? Yox, baxın, insanın bir ictimai hörməti də var, ehtiramı da var. Əgər o insanın qarşı tərəf izzətini, şəxsiyyətini sındırırsa, ondan danışılmalıdır ki, insanın
şəxsiyyətini sındırmasın, ona o haqq verilməyib ki, bu işi icra eləsin. Bu cür nə gəli oturulsun, söhbət olunsun, niyə belə edirsən? Hə? Bu yerindədir. Amma bəzi insanlar zaten elə ömrü onun bunu dağılca dağışmağla keçib. Onlar daha elə bir xasiyyətləri odur, xarakterləri odur. Onun için de gələn müəyyən bir tədbirlər tökülərsə, tökülsün. O da öz yerində. Allah'a da yenə də izah verəndən sonra tapışırmaq da olar ki, ya Rabbəla, mən izah verdim, sən özün kömək ol indi mənə. Bəli. Gözəl. Deməli, salam, sabahınız xeyir olsun. İnşallah kızımın 10 yaşı var, oruç tutmaq istəyir. Mən qoymuram, çox zəifdir. Çörək də yemir. Belə deyək də, 10 yaşı da olsa, bir ciddi ziyan olsa, heç. Mən ciddi ziyandan işim yoxdur. Doğrudan da həkimdir, ciddi ziyandır. Səhhəti ilə müşkül olarsa, bu olmaz. Yox, məsələn, amma normalda hamımız oruçsanda müəyyən qədəri fiziki olaraq zəifliyirik. Bu hamımıza aiddir. O mənada da, deyərsiz, uşaq zəifliyir. Onu o süfrədən məhrum eləməyin. Çünki Ramazan ayı Allahın süfrəsinin açıldığı aydır. Uşaq niyə o süfrədən məhrum olsun ki? Çünki Əziz Allahımız Quran-ı Kerimdə buyurur, Ramazanı tərif edir. O bir kəlmə Ramazandan da söz deyim, həm suala cavab verim. Allah Quranda Ramazanı tərif edir. Şəhr Ramazan, əlləzi unzilə fihil Quran. Bu Ramazan ayı gözəl aydır. Və tərif edənin maraqlı məqam nədir Oktay Məhəm? Deyir, Şəhr Ramazan, əlləzi unzilə fihil Quran. Allah Ramazan ayını Quranla tərif edir. Quranla tərif edir və ucaldır ki, yəni bu ayın əzəməti Quran-ı Kerimin bu ayda nazil olmasındadır. Ya məsələn, İnna ənzəlna fi leylətil qədir. Qədirdən də danışan Allah deyir, Quran nazil olub. Deməli, Ramazan ayının əzəməti, fəziləti Quran-ı Kerimin nazil olmasındadır. Yaxşı, bu bir məsələ. İkinci məsələ. Duitun fihi ilə ziyafətillah. Siz bu ayda qonaqlıq süfrəsinə dəvət olunmuş. Yaxşı. Ramazan ayı İnsan Allah'ın qonağı olur. Ev yiyəsi Allah'dır. Süfrə açılır. Süfrə nədir? Bir hədisdə qeyd olunub ki, süfrə Əl-Quran mədəbətullah. Quran Allah'ın açılmış süfrəsidir. Görünən budur ki, bu süfrədə bizə Quran süfrəsi açırlar bu Ramazanda. Allah Quran süfrəsini açır. Quranın batınını açır. Bəşəriyyəti dəvət edir ki, yəni mənim Quran süfrəmdə əyləşin. Yaxşı, adam ki, qonaq getdi, axı qonaq gedəndə səliqəli giyinir, qəşəng paltar seçir. Paltarımız nə olsun? Paltarımız deyirlər ki, ən gözəl paltar, libasu təqva vəlikə xeyr. Ən gözəl paltar təqva libasıdır, Quran-ı Kerimin ayəsidir. Ramazan orucu da bizə o təqvanı bəxş edir. Yə yuhəlləzini amənu, kutubə aleykumusiyam, kəmə kutubə aləlləzini min qəblikum, ləalləkum tətləqun. Ay möminlər, bu orucluq da oruc sizə vacib edildi ki, təqvalı olasınız. Təqva da nədir? Ən gözəl libasdır. Təqva libasını giyindik, gəldik hara, Allahın süfrəsində əyləşmək. Süfrə Quran süfrəsidir, bərəkət süfrəsidir. Ayələrlə açılıb süfrə qarşımıza. Yaxşı? Yaxşı, çox gözəl. Gəldik, oturduq, təqva libası əynimizdə istəyirik bu Quran süfrəsindən nəsə əldə eləyək. Necə eləyəcəyik? Allah Quranda bu zəlikəl kitab, lə reybə fihi, hudəllil muttəqin. Bu kitab, bu Quran-ı Kerim kimlərə bəhrə verəcək? Təqvalılara. Deməli, Quran-ı Kerim süfrəsindən kimlərə bəhrələnəcək? Təqvalı insanlar bəhrələnəcək. Yəni, əgər təqvalı insan bu süfrədə əyləşsə, Quran-ı Kerim onu inəcək, hidayət edəcək. Xülasə, bu ayələri, hədisləri bir yerə yığanda bu süfrə əzəmətli süfrədir. Bu qonaqlıq süfrəsini açan Allahdır. Bu süfrə Quran süfrəsidir, Quran məarifidir, Quran bərəkətidir, Quranın lütfüdir. Bu süfrədə əyləşənlər övliyalardır, bu süfrədə əyləşənlər peyğəmbərlərdir. Bu süfrədən övladımızı məhrum eləmək nə dərəcə düzgündür? Düzdür. Ona görə övladlarımızı belə süfrələrdən məhrum eləməyək. Nəinki onlara xeyir vermiş oluruq, onları məhrum etmiş oluruq. Allah inşallah özü saxlasın balavızı. Amin, ya Rabbil aləmin. Zərifə Əliyeva yazır, salamun aleykum, həyat yoldaşına cavab qaytaranda ruziyə təsir edirmi? Edir, niyə də etməsin ki, əgər cavab qaytaranda, yəni kobud cavabdan söhbət gedirsə, bəli, belə deyək də, bəzi vaxtlar insan
görürsən bir qarşı tərəfi, həyat yoldaşının şəxsiyyətini sındırar, belə deyək, qürurunu sındırar. Bak, bu cür söz, qohum, əqrəban yanında, dostun, tanışın yanında. Ya bu tərəfdən də ola bilərdi, kişi, qadını. Bak, bu cür addımlar əlbəttə ki, evin ruzusunu da çökər aparar, evin bərəkətini də götürər aparar, o evdə mənəvi abu hava da olmaz, mənəvi hal da olmaz. Bəzi vaxtlar bu cür nə hallar səbəb olur ki, dualar deç gedib Allahın dərgahına yetişməsin. Səmanın qapıları bağlanır bəzi yerlərdə. Baxın, qobinə ayə deyim sizə, səma kəlməsi Quran-ı Kərimdə iki cür işlənib. Bir adı səma, enna zəyyənnə, biz deyir, ziynətləndirdik. Əs-səma əd-dünya buyurur ki, biz deyir, aha, qoy ayəni belə deyim, bi zinətil el-kəvakib deyir, biz dünyanın səmasını, səma əd-dünya. Dünya səması neynədir? Ziynətləndirdik ulduzlarına. Bir deməli, səma ibarətdir bu dünyadakı səmadan. Bir dənə də səma var ki, o ibarətdir mənəvi səmadan. Allah Quranı buyurur, fissəmai rizqikum. Sizin ruzuləviz aradır, səmalardadır. Yaxşı. Bir ayda buyurur ki, la tufəttəh ləhum əbvabus səma. O səmanın qapıları bağlıdır. O mənəvi səmanın qapıları bağlıdır. Əlləzinə kəzzəv bi ayatillah və istəkbəru ənha. Kimə bağlıdır? Allahın ayələrini dananlara və təkəbbürlük eləyənlərə, istikbar eləyənlərə. Deməli, mənəvi səmanın qapıları bəzi vaxtlar nə olur? Bağlanır. Mənəvi səmanın qapısı bağlansa nə olur? Nə dua qalxır, nə rəhmət düşür. Biz bəzi vaxtlar əməllərimizlə Allahın o mənəvi səmalarının qapılarını bağlayırıq. Ona görə nə duamız Allaha ucalır, nə özümüz meyraca yüksəlirik, nə xüsusi rəhmət enir aşağıya. Bu, mühüm məsələlərdən biridir ki, bunlara diqqət eləmək lazımdır ki, evdən bərəkət çəkilməsin. Hacı, xanımını boşayan kişiyə soruşmuşdular ki, niyə görə də, səbəb nədir? Deyir, oturub durur, dəqiqə başı bir mübahisə vaxtında deyirsən, kimsən, sən kimsən? Yəni, ərinə sən kimsən? Əgər bütün aləmdə heç kim olsa da bu, başqaları üçün heç kim ola bilər, amma bir insan üçün, yəni bir qadın üçün onun əri, yəni, heç kim olmaya bilər, yəni, olamaz da belə bir şeylə. Ona görə boşandı, 7 ayda dağıldı. Yəni, sən kimsən sözü bəzən olur ki, ailənin dağılmasına səbəb olur. Ona görə də qarşılıqlı olaraq da bir digərinə dəyər verməlidir. Dəyər verilməli, dəyər qarşılıqlı olmalıdır, bəli, bəli. Kişi xanımın şəxsiyyətini sındırmamalıdır, xanım kişinin qürurunu sındırmamalıdır. Bunlar ehtiram qarşılıqlı, məhəbbət qarşılıqlı olmalıdır, bəli.